Kapıya doğru zərbə ama daha bir zərbə Cəmalovdan. Top kapıdan xeyli aralı keçir. İlk zərbədən sonra isə top Neftçinin futbolçusuna geri qayıtdı. Mesut Stankovic son olarak mesut. Neftçinin oyuncusundan burada meydanı tərk edir. Bu isə bir qədər əvvəlki epizodun təkrarı. Van Kamaran zərbəsi top Azər Salahlıya dəydi. Yenə də mərkəlik, Xəyal Nəcəfov arasında anlaşmazlıq. Aa, burada 50 oyuna işarə edirdi. Sabah futbolçuları məncə müəyyən qədər də haqlıydılar. Azər Salahlının əlinə dəymişdi həmin epizodda top.